Gavit? How old are you, Gavit? I am. How old are you? You are? Seven. You are seven. I am seven. How old are you, Nazire? I am 11. 11. Kerimcan, how old are you? I am 9. Okay, Elvin, how are you? How are you today? I am fine. You are fine, good. I said, how old are you? I am seven. You are seven. Okay, great, very well. Yes, children. Nece diğeri? Tanış olmama şardan. Nice to meet you. Nice to meet you too. Zahmet olmasa? Please. Teşekkür ederim. Thank you. Buyurun. Please. Buyurun. Here you are. Hoştu. Zahmet. Kerimcan. You are welcome. Great. Stop. Stand up. Eyler. Sit down. Bəli. Yes. Xeyr. No. Müzik otağı. Müzik. Bu müzik otağı. This is the music room. Basmaq lazımdır. Nəzri, sən necə olsa? Məktəb. Kitab. Book. Hərkəs. Everyone. Hərkəsə salam. Everyone. Good morning, everyone. How are you? Yaxşı. Fine. Bu mənim məktəbimdir. This is my school. Zəhra, hekayə. Story. Story. Bu dovşandır. This is funny. Yes, you are right. Mənim adım? My name is Kerimcan. Yaxşı. Yaxşı. Qırmızı. Red. Sarı. Yellow. Yaxşı. Green. Bu nəyidir? What color is this? Bu qırmızıdır. This is red. Yaxşı. Saat neçədir? What time is it? Saat 5-dir. This is your. It's 5 o'clock. Saat 3-dür. It is white. It's 3 o'clock. Zəhra, saat 3-dür. It's 3 o'clock. Bəs sən? And you? How about you? Mən Üşəyə. Qulaq asma. Listen. Yaxşı, bəs mahnı oxumaq? Sing. Kitab oxumaq nəydi? Read. Aha. Mavi? Blue. Qəhvəyi? Brown. Yaxşı, necə deyədi? Gözlərini aç. Aç nəydi? Open your eyes. Qapını bağla, Kərimcan. Close the door. Yaxşı, məni gözlə. Wait for me. Super, sən nəzirin. Sən hazırsan, Zəhra. Həmşə mən soruşuram. Sən hazırsan? Are you ready? Ready hazır olmaqdır. Yaxşı. Şəxsə vəzifəni tübəyə görə kim uyğunlaşdıra bilər? Buyur, Nəzri. I am, you are, he, she, it, is, we are. Afərin. Necə deyəli? Biz şagirdik, tələbəyik. Necə deyəli, qabiyyə? We are has to be işləndi. Kim deyər? Afərin. Aysə, necə deyərsən? Siz müəllimsiz. Necə deyərsən? İkinci şəxsin cəmidir. You are teacher. You are teacher. Yaxşı, desək ki, onlar, nə deyək? Onlar anadır, analardır. Necə deyək? Amit, nəyə görə sonuna çəkilcə artırır? Nəyə görə mazə demirik, mazə demirik? Çünki cəmdə. Çünki onlar şəxsəvəz cəmdə olduğu üçün isim demişdə cəmləməlidir. Yaxşı. Red and yellow and pink and green. Purple and orange and blue. I can sing a rainbow, sing a rainbow, sing a rainbow too. I can sing a rainbow.
25'in kvadratı.
625. Birinci madde. Hakimiyetin önleri. İki. Kabus verildi. Üç. Dört. Süper. Beş. Vahide. Altı. Bunlar ezberlemeyiblar. Süsi metod kaynanıyla. Hakimiyetin senin mesine yol verilmemesi. Başa düştük. Yedi. Sekiz. Dokuz. Süpersiz. On. 11 12 Devletin ali məqsədi 13 Süpersiz 14 Təbii ehtiyatlar Sosial 15. inkişaf və dövlət İqtisadi inkişaf və dövlət 16 Sosial inkişaf və dövlət 17 Ailə və dövlət Ailə Uşaqlar və dövlət 18 Din və dövlət Demədi 19. Qurban. 20. Dövlətin bozanda qalan məhdidir. Süper. Alqışlayaq. Stol, ana, qaranquş, dəftər, plov, köynək, təyyarə, saat, şərf, kivi, park, döşəmə, pul, çiçək, pul, çiçək. Kim kim eləyə? Mən. Rıçka. Dana, qələm. Yo, dana, dana dondurma, qələm, eynək, dəniz, pəncərə. Almışlayaq. Şimdi geri say. Rəzil geri saysın. Pəncərə, dəniz, eynək, qələm, dondurma, dana, çiçək, pul, park, TV. Yok, pul. Pul, döşəmə, park, TV, şərf, saat, təyyarə, köynək, plov, dəftər, qaranquş, alma, stol. 26, 12, 19, 19 sonra 8, 19'dan sonra bir rəqəm var. 19, 17, 19, 17, 8, 11, 11, 11, 11, 16, 16, 16 0 Yaxşı, indi oradan geriyə say. 0-dan dala say. 0 11 8 17 19 12 12 6 20 15. Almışdı ya. Bu yarısı. 15 26 14, 3, sonra 3, 5, 10.
Alkışlayalım da. 20 lira verdik, kalksın bu adamı. Evet, sen de geriye say, tutardım hocam sizinle. 3 vur 5 15 3 vur 6 18 3 vur 7 Meleç 21 4 vur 2 8 Aysu 4 vur 3 Ben de 10 Ayper 4 vur 4 16 Ehmet 4 vur 5 Ömer düzeyler. 4 vur 6. 4 vur 6. 24. 24. Münis de 50 çıx 13. Aferin. 50 çıx 23. 27. Aferin. 50 çıx 26. 20. Can oldu. 6'nın kardeşi. Aferin. 50 çıx 18 Tekrarlamak yok. O böyle sinirli bilir aslında. 5, 6, 8, 8, 8, 2, 3 7, 3, 4 Almış ya. 35 21 74 178 Alkışlayalım.